Salam, riyaziyyat video dərslərimizi davam etdiririk. Bugün Riyaziyyat Plus video dərslər kitabından paragraf 18, teoremə və tətbiqləri haqqında danışacağıq. Video iki hissədən ibarət olacaq. Birinci hissədə teoremə anlayışı və toxunanın tənliyindən danışacağıq. Videonun ikinci hissəsində isə teoremə vasitəsilə funksiyanın araşdırılması haqqında danışılacaq. Beləliklə, videonun birinci hissəsinə başlayırıq. Teoremənin tərifi. Arqument artımı sıfıra yaxınlaşdıqda, funksiya artımının arqument artımına nisbətinin limiti varsa, bu limit funksiyanın x0 nöqtəsində teoreməsi adlanır. Və gördüyünüz aşağıdakı düsturlarla funksiyanın teoreməsi verilir. Kitabda teoremənin tərifi, eyni zamanda teoremənin xassələri və düsturlar verilmişdir. Bu videoda düsturlar haqqında danışmayacağım. Hal-hazırda ekranda sol tərəfdə gördüyünüz və sağ tərəfdə gördüyünüz düsturlar Riyaziyyat Plus video dərslər kitabında mövcuddur. Davam edirik. Mürəkkəb funksiyanın teoreməsi. Teoremə mövzusunda izaha ehtiyacı olan bölmələrdən biri də mürəkkəb funksiyanın teoreməsinin alınması ilə bağlıdır. Burada mən sizə düstur göstərmək istəmirəm. Sadəcə mürəkkəb funksiyanın teoreməsini necə aldığımızı 3 nümunə üzərində gözdən keçirək. Gördüyünüz kimi 2x plus 2-nin 4-cü dərəcədən qüvvətinin teoreməsini tapmalıyıq. Bu misalı həll edən zaman mötərizənin içindəki ifadəyə əvvəlcə bir x kimi baxırıq və burada x üstü n-in teoreməsindən, yəni n vurulsun x üstü n minus 1-dən istifadə edirik. Beləliklə 2x plus 2 4 qabağa gələcək, 4 vurulsun. Yuxarıda isə n minus 1, yəni 3 olacaq və vurulsun. Mötərizədə olan ifadənin teoreməsi 2x plus 2-nin teoreməsi. Beləliklə, birinci ifadəni olduğu kimi saxlayaq. 4 vurulsun. 2x üstə gəl 2. İkinci ifadənin teoreməsini alaq. 2x-in teoreməsi 2, 2-nin teoreməsi 0. Vurulsun 2. Beləliklə, 8 vurulsun. 2x plus 2. Ha, burada qüvvətdə 3 olmalıdır. Onu yaddan çıxartmışam. 8 vurulsun. 2x plus 2-nin kubu. Son cavabımız bu olacaq. Keçək ikinci nümunəyə. Kosinus 2x-in teoreməsini almalıyıq. Əvvəlcə yadımıza salırıq ki, kosinus x-in teoreməsi mənfi sinus x-ə bərabərdir. Ancaq gördüyünüz kimi burada kosinus x yox, kosinus 2x-in teoreməsini almalıyıq. Yenə də mürəkkəb funksiyanın teoreməsinə əsasən kosinus 2x-in teoreməsini alırıq. Mənfi sinus 2x yazırıq. Vurulsun. X-in yerində 2x dayanıb. 2x-in teoreməsi. Buradan mənfi sinus 2x yerində qalır. 2x-in teoreməsi 2-yə bərabərdir. Və son cavabımız mənfi 2 sinus 2x olar. Və üçüncü nümunəmiz. L-in 5x minus 3-ün teoreməsini almalıyıq. Məlumdur ki, L-in x-in teoreməsi bərabərdir 1 bölünsün x-dir. Və yenə mürəkkəb funksiya kimi baxaq. Əvvəlcə mötərizənin içindəki ifadəyə x olaraq baxaq. 1 bölünsün 5x çıxılsın 3. Vurulsun x-in teoreməsi, yəni mötərizənin içindəki ifadənin teoreməsi. 5x çıxılsın 3-ün teoreməsi. Beləliklə, birinci ifadə olduğu kimi yerində qalır. 5x çıxılsın 3. Vurulsun mötərizənin teoreməsi. 5x-in teoreməsi 5, 3-ün teoreməsi 0. Vurulsun 5. Və son cavabımız yuxarıda 1 vur 5, 5 bölünsün 5x çıxılsın 3. Bu da üçüncü nümunəmizin həlli. Mövzunu davam etdiririk. Funksiyaya nöqtədə çəkilmiş toxunanın tənliyi. Y bərabərdir fx funksiyasına ax0, fx0 nöqtəsində çəkilmiş toxunanın tənliyi aşağıdakı kimi hesablanır. Y bərabərdir fx0, üstə gəl f-x0, vurulsun x çıxılsın x0. Gördüyünüz kimi sağ tərəfdə şəkildə funksiyanın qrafikinə x0 nöqtəsində çəkilmiş toxunan göstərilmişdir. Və aşağıda bir nümunəmiz var. Fx bərabərdir x kvadratı çıxılsın x çıxılsın 6 funksiyasının qrafikinə x0 bərabərdir 1 nöqtəsində çəkilmiş toxunanın tənliyini yazın. Əvvəlcə nümunəyə baxmamışdan qabaq
toxunanın tənliyini əyan olaraq gözümüzün qarşısında təsəvvür edək. Bunun üçün GeoGebra proqramından istifadə edə bilərik. Gördüyünüz kimi ekranda fx bərabərdir x kvadrat çıxılsın x çıxılsın 6 funksiyasının qrafiki verilmişdir. Və qırmızı rəngdə göstərilən düz xətt isə bu funksiyanın qrafikinə x0 nöqtəsində çəkilmiş toxunandır. Sağ tərəfdə verilmiş göstəricini hərəkət etdirdiksə, toxunma nöqtəsinin və buna uyğun olaraq toxunan düz xəttin hərəkət etdiyini görə bilərik. Burada mən istəyirəm ki, toxunanın tənliyini, daha doğrusu funksiyanın qrafikinə çəkilmiş toxunanın nə demək olduğunu əyan olaraq gözümüzün qarşısında canlandıraq. Gördüyünüz kimi, x0 1-ə bərabər olduqda toxunanın tənliyi y bərabər x çıxılsın 7 şəklində olur. Dəyişdirək qiyməti. X0 2 olduqda toxunanımızın tənliyi y bərabər 3x çıxılsın 10 şəklində olur. Və x0 0 olduqda eyni qayda ilə mənfi 1 olduqda və digər qiymətlərdə də toxunanın tənliyini gözdən keçirə bilərik. Beləliklə, GeoGebra proqramı vasitəsilə funksiyanın qrafikinə x0 nöqtəsində çəkilmiş toxunanın nə demək olduğunu əyanı görmüş olduq. İndi x0-ı 1-ə gətirək və x0 bərabərdir 1 olduqda toxunanın tənliyi y bərabərdir x çıxılsın 7 şəklində olmalıdır. Və keçək nümunə testimizə. Deməli, düsturə baxsaq, bizə fx0, fx0 və x-x0 lazımdır. Əvvəlcə bunları ayrı-ayrılıqda hesablayaq. fx0 x0 bərabərdir 1 verildiyinə görə fx0-ı tapmaq üçün funksiyada x-in yerinə 1 yazmalıyıq. 1-in kvadratı 1, çıxılsın 1, çıxılsın 6, 1-lər gedər, fx0 bərabərdir, mənfi 6 alırıq. İndi fx0-ı tapaq. Əvvəlcə funksiyanın törəməsini alaq. X kvadratının törəməsi 2x, çıxılsın x-in törəməsi 1, 6-nın törəməsi isə sabitin törəməsi 0-a bərabərdir. Buradan x0 bərabərdir 1 olduğuna görə x-in yerinə 1 yazaq. 2 vurulsun 1, 2 çıxılsın 1, bərabərdir 1. Və sonuncu x çıxılsın x0-də də x çıxılsın 1 yaza bilərik. Beləliklə, düsturumuza gələk. Y bərabərdir f x0, üstə gəl f'x0 vurulsun x çıxılsın x0. Bərabərdir. Tapdığımız qiymətləri yerinə yazaq. fx0-a mənfi 6 tapmışıq. Mənfi 6. Üstə gəl, f'x0-ı 1 tapdıq. 1 vurulsun. x-x0-ı da x çıxılsın 1 şəklində hesabladıq. Bərabərdir 6 plus x-1. Daha doğrusu, mənfi 6. Və beləliklə, mənfi 7 plus x alırıq. Deməli, fx funksiyasının qrafikinə x0 bərabərdir 1 nöqtəsində çəkilmiş toxunanın tənliyi y bərabərdir x çıxılsın 7 olacaq. Bunu biz GeoGebra proqramında da görmüşdük. Beləliklə, törəmə mövzusuna aid videonun birinci hissəsini sona çatdırmış olduq. Əvvəldə qeyd etdiyim kimi, videonun ikinci hissəsində törəmə vasitəsilə funksiyanın araşdırılmasından danışacağıq. Növbəti videolara qədər. Sağ olun.